Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı politoloq Natiq Miridir. Natiq bəylə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Natiq bəy, xoş gördük. Xoş gördük. Necəsiz? Sağ olun, siz necəsiniz? Şükür Allah, yaxşı olun. Başlayaq elə gündəmin əsas mövzusu olan seçkilərlə bağlı. Seçkilər keçirildi. Bu seçkilər haqqında sizin fikirləriniz? Bildiyiniz kimi, Azərbaycanda keçirilən parlament, növbədən kənar parlament seçkiləri ilə bağlı ATƏT-in seçki missiyasının konkret rəyi var. Və bu rəydə bir mənalı olaraq bildirilir ki, seçki bütün parametrlərinə görə Avropa standartlarına uyğun keçirilməyib. Ayrıca 51% seçki məntəqələrində topa-topa bülletenlərin atılması və səs vermədə çox açığı qanun pozuntularının olmasını bir mənalı ortalığa qoyub və ən nəhayət səslərin sayılması prosesində heç bir müşahidəçinin iştirakı olmaması ilə bərabər qeyri-adekvat doğru olmayan səs sayma prosesi və protokolların tərtibində də böyük qanun pozuntuları göstərilib. Bu nə deməkdir? Yəni 51% əgər seçki prosesində 51% seçki məntəqələrində saxtakarlıq deyilirsə, bu deməkdir ki, seçki total saxtakarlıq şəklində həyata keçirilib. O ki, qaldı konkret bizim müşahidələrimizə, həqiqətən də seçki prosesinin əvvəlindən sonuna qədər hiss olundu ki, bu seçki şəffaf və demokratik seçki olmayacaq. Niyə? Ona görə ki, bilirsiniz ki, Azərbaycanda artıq 10 illərdir ki, seçki institutu mövcuddur və indiyə qədər bu seçki institutu heç bir normal, demokratik, şəffaf seçki keçirməyib. Ona görə də belə bir seçki institutunun varlığı, ayrıca majoritar, yalnız majoritar sistemlə seçkinin keçirilməsi artıq bəri başdan göstərirdi ki, hakimiyyətin fikri heç də demokratik seçki keçirmək deyil, sadəcə hakimiyyətin özünün siyasi maraqlarına uyğun yeni bir parlamentin formalaşdırılmasından söhbət gedir ki, bu da gələcəkdə hakimiyyətin ötürülməsində bir növ kol-kosları təmizləmək xarakteri daşıyırdı. Yəni, məqsəd bu olandan sonra bu nəticə itibarilə bu seçkidən demokratik bir seçkinin gözlənilməsi doğru olmazdı. Bu məsələnin birinci tərəfi və ikinci çox acınacaqlı bir tərəfi var. Demək olar ki, Azərbaycan cəmiyyəti seçkidə iştirak edən namizədlər və səs vermədə iştirak edən az sayılı seçicilər və onların müşahidələri də bir daha ortaya qoydu ki, həqiqətən indiyə qədər mövcud bütün seçkilərdən daha biabırçı bir seçki həyata keçirilib. Ayrıca o da bəlli oldu ki, bu seçkini həyata keçirən və patronajlıq eləyən Azərbaycan hakimiyyəti deyil, daha çox Rusiya və Rusiya yönlü 5-ci kolonun bir növ təsiri altında keçirilmiş bir seçkidir. Bilirsiniz ki, seçkidən əvvəl də və seçkidən sonra da Rusiyanın müəyyən telekanallarında, hətta ORT-də... Bəli, məsələ o məqama toxunacaqdım. Orada belə bir fikir səsləndirilib ki, Rusiya yönümlü olmayan partiyalar parlamentdə təmsil oluna bilməz. Bu fikirə siz münasibətiniz? Yəni, bu fikir səsləndirildi və bu fikir təkcə hansısa siyasətşünas və yaxud jurnalist səviyyəsində deyil. Bu, eyni zamanda bir Liberal Demokrat Partiyasının sədri Jirinovskinin timsalında da seçkidən sonra səsləndirildi və çox maraqlıdır ki, bir Rusiya siyasətçisinin Azərbaycan seçkiləri haqqında
açığı bu cür fikir söyləməsi bu Azərbaycan dövləti adına biabırçı bir məqamdır. Və çox maraqlıdır ki, bu açıqlamaya Azərbaycan hakimiyyəti səviyyəsində heç bir reaksiya verilmədi. Çünki bu ümumiyyətlə Azərbaycan seçki sisteminin nə qədər biabırçı və müstəqil olmadığını ortaya qoydu və bir daha onu ortalığa qoydu ki, indiyə qədər bütün seçkilər demək ki, Rusiyanın patronajlığı və diktəsi çərçivəsində həyata keçirilib və bu da açığı Azərbaycan hakimiyyətinin müstəqil Azərbaycan güya Azərbaycan dövləti müstəqil siyasət yürüdür fərziyyəsinin üstündən bir dəfəlik xətt çəkmiş oldu. Çünki əgər sənin parlamentinin formalaşması və bu fikir proqram Rusiyada hazırlanırsa, onda hansı müstəqil siyasətdən söhbət gedə bilər? Və ən nəhayət bundan da acınacaqlı daha bir məqam. Fikir verdinizsə, sosial mediada bir neçə fotoşəkil dərc olundu. Bilirsiniz ki, total saxtakarlıqla bağlı namizədlərin və onları dəstəkləyən nümayəndələrin Mərkəzi Seçki Komissiyasına konkret saxtakarlıqla bağlı faktları təqdim ediblər və bununla bağlı Mərkəzi Seçki Komissiyasında bu məsələlərə baxış keçirilir. Açığı, ilk gündə, yəni məsələnin müzakirə olunduğu gündə Dairə Seçki Komissiyalarının dördünün nəticələri ləğv olundu. Açığı, bu ləğv olunma prosesi nə qədər hüquqi oldu məsələsi özü böyük suallar yaradır. Bu yöndə hüquqşünaslar danışsa daha yaxşıdır. Ancaq tələm-tələsik bir növ cəmiyyətin köpünü almağa yönəlik bir qərar olduğu və səsləndirilən arqumentlərin açığı o qədər də yetərli olmadığı açıqca görsənirdi. Ancaq məsələnin digər bir tərəfi bundan ibarətdir ki, bu dörd dairənin seçki nəticələri ləğv olunandan sonra sosial mediada fotoşəkillər meydana çıxdı ki, bu da ondan ibarətdir ki, deməli bir neçə dairə seçki komissiyasında qalib gələn namizədlərin adamları və bilavasitə özləri nədənsə prezident aparatının qarşısına deyil, Elmər Akademiyasının qarşısına yığılmışdılar və konkret informasiyalar var ki, bu yığışmalar sadəcə olaraq görüntü xarakteri daşımayıb və Elmər Akademiyasında lazım olan məsul şəxslərlə görüşülüb. Sual olunur, bu namizədlər əgər dairənin nəticələrinin ləğvindən narahatdırlarsa, onlar bilavasitə Mərkəz Seçki Komissiyasına gəlməliydilər. Və yaxud da ki, onları bilavasitə qalib elan edən prezident aparatının qarşısına gəlməliydilər. Ancaq çox maraqlıdır ki, bu namizədlər nə Mərkəz Seçki Komissiyasının, nə də prezident aparatının qarşısına deyil, Elmlər Akademiyasının qarşısına gəlmişdilər. Açığı gülünc və absurd olan məsələnin tərəfi budur. Və bu faktın özü bir daha göstərir ki, sabiq prezident aparatının rəhbəri Ramiz Mehdiyev sadəcə kağız üzərində formal olaraq vəzifəsini dəyişib. Ancaq hələ də hiss olunur ki, Rusiyanın 5-ci kolon şəbəkəsinə rəhbərlik etməyə davam edir və bu seçki prosesinə bilavasitə onun təsir imkanları hələ də ciddi şəkildə qalmaqdadır. Əks təqdirdə bu cür biabırçı seçkinin keçirilməsini heç cür izah etmək mümkün deyil. Natiq bəy, elə sosial şəbəkədən və həmin şəkillərdən danışmışkən, sosial şəbəkədə belə fikirlər mövcuddur ki, bu seçki iki klan arasında savaş görüntüsü xarakteri daşıyırdı. Sizcə bu fikirlər həqiqətə uyğundur mu? Açığı dediyim səhnələr də bilavasitə bunu göstərir. Ayrıca hakimiyyət içərisində olan iki şəbəkə arasında savaş müəyyən insanların vəsifədən çıxarılması ilə bitmədiyini ortaya qoydu. Əks təqdirdə, əgər bu insanların, yəni Moskva, Rusiya yönlü, Kreml yönlü 5-ci kolonun deyək ki, xidmət eləyən hakimiyyətdəki sabiq insanlar
Əks təqdirdə seçki prosesinə bu səviyyədə təsir edə bilməzdilər. Ayrıca fikir verirsinizsə, bütün seçki məntəqələrində seçkinin total saxtakarlıq səhnələrinin çox rahatlıqla bu faktları qeyd etmək mümkün olub. Əvvəlkilərə nisbətən daha açıq. Əlbəttə ki, bilirsiniz ki, əvvəllər bu cür video görüntüləri qeyd etmək, hansısa şəkilləri çəkmək, protokolları almaq qeyri-mümkün sayılırdı. Çox rahatlıqla fikir verirsinizsə, bu saxtakarlıqları sübut edəcək sənədləri yüzlərlə, minlərlə, bilirsiniz ki, sənədlər faktlar əsasında insanlar əldə edə biliblər və bu total saxtakarlıqların fonunda sadəcə hakimiyyət geri çəkilməyə bilməzdi. O baxımdan dairə seçki komissiyalarının bəzilərinin ləğv olunması düşünürəm ki, bir məcburi addım idi. Ayrıca bir də bilirsiniz ki, ATƏT-in seçki missiyasının ilkin rəyində də bir mənalı göstərilib ki, yəni yarıdan çox seçki məntəqələrində total saxtakarlıq olub və bu yöndə Azərbaycan hakimiyyəti ciddi araşdırmalar aparmalıdır və bu sənəddən irəli gələn bir də Amerika Birləşmiş Ştatlarının verdiyi ilk açıqlama var ki, təcrübə olaraq Azərbaycan hakimiyyəti bu yöndə tədbir görməlidir. Ona görə də fikir verirsinizsə, tələm-tələsik 4 dairə seçki komissiyasının ləğvi məsələsi gündəmə gəlindi ki, həm qərb dünyasının müəyyən mənada köpünü almaq mümkün olsun, həm də təbii ki, toplumda belə bir fikir yaradılsın ki, güya ədalət bərpa olunur. Ancaq düşünmürəm ki, bundan sonra total şəkildə digər dairə seçki komissiyalarının da nəticələri ləğv olunmayacaq. Əgər belə gözləntilər varsa, mən elə gəlir ki, namizədlər özünü bu yöndə aldadır. Ayrıca, hələ bu dairə seçki komissiyalarının nəticələrini ləğv o demək deyil ki, növbəti seçkilərdə də seçki demokratik keçiriləcək və iddialı insanlar yenidən parlamentə düşəcəklər. Ona görə də düşünürəm ki, bu qədər sevinməsinlər. Ayrıca, Azərbaycanda ictimai rədə çox xoşa gəlməz məqamlardan biri də budur. 4 dairə seçki komissiyasının ləğvi nədənsə insanları sevindirir. Ola bilsin ki, bilirsiniz, qeyri-demokratik keçirilən seçkilərdə insanlarda bir qəzəb hissi var və bu 4 dairə seçki komissiyalarının nəticələri və burada qalib gələn insanlara olan total kütləvi nifrətin bunu anlamaq olar ki, bu qəzəbin üstünə bir növ su tökmək xarakteri daşıdı. Ancaq bu insanlar buna görə sevinməli deyil. Niyə? Çünki bu seçkilərdə tanınmayan haqq xalqın haqqıdır. Bu seçim haqqıdır. İnsanları yaradan hakimiyyət deyil. İnsanları yaradan bir fövqəl güc var. Allah var. Və insan şuurlu və iradəli varlıq. İradəli varlıq ona görə yaradılıb ki, seçim haqqı olsun. Yəni seçim, sən özün seçib qərar verdiyin təqdirdə məsul olursun. Ona görə hesab günü var. Quranda da bir mənalı göstərilir ki, hesab verəcəksiniz. Hətta Quranda bəzi ayələrdə günahkar insanların üzü üstə sürülərək cəhənnəmə atılacağı deyilir. Niyə? Ona görə ki, üzü üstə ona görə deyilir ki, insanda qərar verən ön beyindir. Qərarlar burada verilir. Demək ki, insanın ilahi bir seçim haqqı var. Amma siz insanların seçim haqqını tanımırsınız. Natiq Bey, elə MSK önündə etirazlardan danışdıq. Etiraz aksiyası edən şəxslər polis tərəfindən avtobusları doldurularaq şəhərdən çox-çox kənarda düşürdülər və bəzi partiya sədrləri hətta evlərinin qarşısında saxlanılıb. Şamaxıda, Yevlaxda, müxtəlif ərazilərdə sərbəst buraxıldılar ki, bu da heç onların geri qayıtması ilə maraqlanan belə olmadı. Ümumiyyətlə, polisin bu hərəkətlərinə sizin münasibətiniz? Açığı, heç bir demokratik dünyada, sivil dünyada bu cür hadisələr baş vermir. Çünki bu insanlar bir dağıdıcı ünsür olaraq ortalığa çıxmamışdı, çıxmaq istəmirdilər. Sadəcə olaraq, total olaraq bu insanların haqqı təcavüzə uğrayıb. Yəni, insanlar öz iradəsi ilə gəlib
qutulara səs verir ki, mənim görmək istədiyim insan budur. Ancaq qutulardan çıxan insanlar tamamilə fərqli insanlardır. Bu o deməkdir ki, hakimiyyət insanların seçimi ilə razı deyil. Bu xalqı aşağılamaq deyil də. Nədir? Və təbii ki, xalqın buna etiraz haqqı var. Və bu haqq konstitusiyada bir mənalı olaraq təsbit olunur. Siz konstitusiyada yazırsınız ki, hakimiyyətin mənbəyi xalqdır. Əgər xalqın seçimini tanımırsınızsa, demək ki, hakimiyyətin mənbəyi xalq deyil. Bu nə deməkdir? Bu o deməkdir ki, çox ciddi bir konstitusiya pozuntusu var. Ayrıca sərbəst toplaşmaq azadlığı deyiləcək bir məfhum var və bu konstitusiyada təsbit olunur. Siz deyirsiniz ki, mütləq mənada Bakı Şəhər İcra Hakimiyyətindən icazə almalısınız. Söhbət sərbəst toplaşmaq azadlığından gedirsə, icazədən söhbət gedə bilməz. Yalnız xəbərdarlıqdan söhbət gedə bilər. Ki, biz hansısa məsələyə etiraz üçün sərbəst qaydada müəyyən insan qrupları toplaşacağıq. Və bunlar da Mərkəz Seçki Komissiyasının qarşısına toplaşaraq öz etirazlarını bildirmək haqqı tam təbiidir, tam normaldır. Və bu insanlara zorakılıq tətbiq olunması, ayrıca yüzlərlə kilometr Bakı şəhərindən aparılıb uzaqda düşürülməsi, açığı bu siyasi komediyadan başqa bir şey deyil. Bu insanların hüquqlarına bu qədər təcavüz etmək heç bir hakimiyyətə verilməyib. Açığı bunların bugün olmasa da əmin olun ki, yarın, sabah mütləq mənada bunun bir bədəli olacaq. Çünki yayı siz bir yerə qədər sıxa bilərsiniz. Bu insanların haqqını siz hara qədər tanımaya bilərsiniz? Bir yerə qədər. Artıq fikir verirsinizsə, keçmiş seçkilərdən, indiki seçkilərdə müəyyən fərqlər də oldu seçki prosesində. Fikir verdinizsə, namizədlərin, xüsusilə də Yeni Azərbaycan Partiyasının dəstəklədiyi namizədlərin insanlarla, xalqla görüşü təmasında insanlar həmin namizədləri təqdir edib qovurdular. Əvvəllər belə şey olmamışdı. Bu o deməkdir ki, artıq insanlar yavaş-yavaş öz səslərini uçatmağa başlayıblar və haqlarının tanınmaması hadisəsi ilə razı olmurlar. Buna görə də siz bu prosesi hara qədər davam etdirə bilərsiniz? Ayrıca polis gücü ilə siz hara qədər xalqı əzə bilərsiniz? Ayrıca növbəti dövrdə islahatların keçirilməsindən danışılır. İnsan hüquqlarından danışılır. Ayrıca Avropa Birliyi ilə Azərbaycan arasında bilirsiniz ki, bir strateji sənədin imzalanmasından söhbət gedir. Və həmin sənədlərdə demokratiya və insan hüquqlarının qorunması məsələləri də var. Onda bu insanların avtobuslara doldurulub, 250 km Bakıdan uzağa başqa bir şəhərə aparılıb düşürülməsi bu sualın cavabını kim verəcək? Ona görə də açığı bu məsələyə müsbət baxmaq doğru deyil. Ayrıca bir şeyi də nəzərə alın. Polis dediyiniz kimdir? Bu xalqın nümayəndələridir. Və polisdə olan ən sıravi polislər bu xalqın oğullarıdır. Niyə bu insanları məcbur eləyib öz qardaş və bacılarını total olaraq hüquqlarını pozmağa vadar və məcbur edirlər? Nədən ötürü? Bir qarın çörəkdən ötürü. Natiq bəy, gündəmin digər mövzusu İlham Əliyevlə Paşinyanın Münxində baş tutan debatı idi. Bu debata sizin münasibətiniz? Açığı, beynəlxalq səviyyədə bu cür debatların, ümumiyyətlə, kontaktların olması mənə elə gəlir ki, müsbət haldır. Ən azından hər bir dövlət nə qədər özünün doğru və haqlı olduğunu beynəlxalq ictimaiyyətin gözü qarşısında təqdim etmək imkanı qazanır. Bu baxımdan hadisənin özünə mən çox müsbət yanaşıram. Ayrıca debatda təbii ki, tərəflər bərabər səviyyədə olan şəxslər deyildi. Bilirsiniz ki, Azərbaycanın prezidenti İlham Əliyev Beynəlxalq Münasibətlər İnstitutun, yəni Moskvada məşhur olan belə bir institut var, universitet var. O universiteti bitirib, həmin universitetdə dərs deyib. Ayrıca uzun illərdir ki, 10 illərdir ki, siyasi təcrübəsi var və 10 illərdir ki, Azərbaycanda Prezident İnstitutunun
rəhbəridir. Ona görə də təbii ki, bir növ küçədən gələn Paşinyanla İlham Əliyevi eyni tərəzidə tutmaq doğru deyil. Ayrıca bəzi məsələlərə yanaşma tərzində də, ayrıca həm də ingilis dilində diksiya məsələsində də təbii ki, İlham Əliyev özünün Paşinyandan nə qədər üstün olduğunu göstərdi. Eyni zamanda burada bəzi tarixi faktlar da səsləndirildi. Doğrudur, Azərbaycan adına bu tarixi faktların səsləndirilməsi doğrudur, ən azından ictimaiyyətə təqdim olundu. Ancaq mənim orada görmək istəmədiyim məqamlardan biri də məhz tarixi faktlara toxunulması məsələsidir. Niyə? Çünki bilirsiniz, debatda iştirak edən sadəcə müşahidəçi olaraq iştirak edən insanlar nə Azərbaycan, nə Ermənistan, nə Dağlıq Qarabağ, nə ermənilər haqqında böyük informasiyalara malik deyillər. Və onlar üçün Azərbaycanın tarixini, Ermənistanın tarixini var olub olmadığı o qədər də maraqlı deyil. O baxımdan tarixi məsələləri Azərbaycan prezidenti gündəmə gətirmiş olsa və həqiqi doğru sənədlər əsasında danışmış olsa da qarşı tərəf, yəni Ermənistanın baş naziri Paşinyan da bir növ qondarma və yalançı, saxtakar ermənilərin yazdığı saxta tarixi faktlardan danışdı. Bu tarixi faktların həqiqət olub-olmadığı orada oturan statik bir insanı maraqlandırmır. Niyə? Çünki o bu haqda məlumatlı deyil. Bu baxımdan bu proses bizim xeyrimizə işləmədi. Yəni tarixi faktların səsləndirilməsi bizim xeyrimizə işləmədi. Çünki fikir verdinizsə, o Tigrandan və başqa erməni dövlətlərindən tanışdı. Hətta son 600 ildə güya regionda Gürcü və ermənilərdən başqa millətin olmadığı haqqında danışdı. Açığı bunlar hamısı absurd faktlardır və ancaq orada müşahidəçi bu tarixin doğru olub olmadığını bilmir və kimsə həmin məqamda məsələni internet vasitəsilə araşdırma marağında da deyil. Ona görə də tarixi faktların səsləndirilməsi mənə elə gəlir ki, doğru deyil. Ayrıca bildiyiniz kimi 1919-cu ildə Qarabağda yaşayan ermənilərin, yəni milli azlıq olan ermənilərin keçirdiyi bir qurultay var, 7-ci qurultay. 7-ci qurultayda konkret qurultayın qəbul etdiyi sənəd var. Bu sənədlər nümayiş etdirilə bilərdi ki, heç bir dövlətin müdaxiləsi olmadan, hətta Ermənistanın belə, hansı ki onda Ermənistan Azərbaycan torpaqları əsasında Rusiyanın və bəzi qərb dövlətlərinin dəstəyi ilə bic olaraq yaradılmışdı. Yəni, milli azlıq olaraq ermənilər Azərbaycanın tərkibində və müsəlman xalqı ilə yaşamağa razı olduqlarını bildirirlər. Bu sənədin göstərilməsi mənə elə gəlir ki, bəs edərdi. O ki, qaldı konkret Qarabağda yaşayan ermənilərin milli azlıq olub-olmadığı məsələsi. Bilirsiniz, orada yəqin ki, Rusiya tarixçiləri və yaxud da ki, Rusiyadan olan müəyyən insanlar da vardı və Avropa tarixçilərinin də orada olması təbii haldı. Bir ritorik sual vermək olardı ki, qoy Rusiya tarixçiləri, yəni Ermənistanı bir bic dövlət olaraq yaradan Rusiya son 300 ildə bir regionda bir erməni dövləti göstərsin. Ayrıca bildiyiniz kimi Azərbaycan Birləşmiş Millətlər Təşkilatına üzv olanda bu beynəlxalq təşkilat və bütün dünya dövlətləri Azərbaycanı Dağlıq Qarabağda daxil, Azərbaycanı müstəqil dövlət, dünyanın müstəqil bir subyekti olaraq tanıyıb. Belə olduğu təqdirdə açığı hansısa tarixi faktları ortağa qoymağa ehtiyac yoxdur. Çünki əgər səni bu ərazilərlə birlikdə tanıyıblarsa, demək ki, bugün həmin ərazilərə, həmin ərazilərdə yaşayan türklər kütləvi şəkildə qovulubsa, demək ki, ortada bir işğal faktı var. Ayrıca Paşinyanın özü də orada dolayısıyla təsdiq elədi ki, bəli, 7 rayonu biz təhlükəsizlik üçün işğal eləmişik. Yəni, ortada bir işğal faktı var. İşğal faktı varsa, beynəlxalq hüquq nəyi gərəkdirir?
Ayrıca yenə deyirəm, əgər Azərbaycan həqiqətən də bu ərazilərlə birlikdə beynəlxalq subyekt olaraq tanınıbsa, demək ki, orada yaşayan toplum milli azlıqdır. Və milli azlıqlar da özlərinin yaşadığı coğrafiyanın siyasi taleyini həll edə bilməzlər. Bu, beynəlxalq hüququn elementar maddəsidir. Mənə elə gəlir ki, buradan çıxış etmək lazım idi. Yoxsa Paşinyan kimi bir küçə adamı ilə hansısa tarixi faktlardan danışmaq və onun da hansısa axmaq, saxtakar və qondarmaq erməni tarixindən danışmasına imkan vermək, mənə elə gəlir ki, bu xeyrimizə işləyən bir amil deyil. Ola bilsin ki, gələcək perspektivdə həmin prosesdə iştirak edən bəzi tarixçilər sənədləri yoxluya araşdıra bilər və həqiqətən də Paşinyanın doğru demədiyini ortaya çıxarda bilər. Ancaq nəticə etibarilə bu beynəlxalq ictimai rəyi dəyişməyəcək. O baxımdan düşünürəm ki, bu tarixi faktların səsləndirilməsi doğru deyildir. Yəni, bu ermənilərə bir növ saxta fikirləri beynəlxalq ictimai rəyə təqdim etməyə imkan yaradır. Mətin bəy, Paşinyan dəfələrlə bu tip tədbirlərdə özünü sülhpərvər obrazında göstərməyə çalışır, amma reallıq ondan ibarətdir ki, bu onun özünün istəyindən yox, daha doğrusu Rusiyanın iradəsindən asılı olan bir məsələdir. Sizcə, bu həqiqətən onun istəyindən irəli gəlir, yoxsa sadəcə olaraq məsələnin həllinin uzadılmasına hesablanmış bir addımdır? Paşinyanın hakimiyyətə qədər Ermənistan mediasında konkret məqalələri, yazıları, fikirləri və açıqlamaları var. Hətta parlamentin üzvü olanda belə konkret bununla bağlı fikirləri var və bu fikirlərdə əslində Dağlıq Qarabağ probleminin Ermənistan üçün nə qədər problematik bir məsələ olduğunu dəfələrlə vurguluyor. Yəni, bu fikir Paşinyanda həqiqətən var, ancaq bu fikir müxalifətdə olanda səsləndirilirdi. Ancaq hakimiyyətə gələndən sonra Paşinyanın birinci vəzifəsi öz hakimiyyətini qoruyub saxlamaqdan ibarətdir. Ona görə də fikir verirsinizsə, artıq Paşinyan fərqli fikirlər danışmağa başlayıb. Bəzən hansısa inqilabi yeniliklərdən danışır və güya Azərbaycana müəyyən haqq tanıdığını və gələcəkdə Dağlıq Qarabağ problemi məsələsində Azərbaycan xalqının da maraqlarının nəzərə alındığını deyir. Bu fikri deyir, ancaq başqa bir fikirdə bir mənalı göstərir ki, nəinki Dağlıq Qarabağ, hətta Dağlıq Qarabağ ətrafında olan işğal olunmuş 7 rayonun heç biri Azərbaycana qaytarılmayacaq. Niyə? Çünki bu məsələ Ermənistanın təhlükəsizlik məsələsidir. Sual olunur ki, bu təhlükəsizlik məsələsini, yəni işğal vasitəsilə bir növ bufer zonanın yaradılma haqqını sənə kim tanıyır? Ayrıca bu həm də beynəlxalq təşkilatlara, qlobal güclərə sual olunmalıdır ki, ortada ciddi bir işğal faktı var. Və 30 ilə yaxındır ki, bu işğal faktı durur və işğal zonalarında, bilirsiniz ki, narkotrafik, silahların yaxın şərqdəki terrorçulara satılması üçün bu ərazilərdən bir qara dəlik olaraq istifadə olunması hadisələri var. Və bu prosesin nəticəsində 100 milyonlarla pullar qazanılır ki, bu pullar təkcə Ermənistana və Qarabağ ərazisində olan erməni generalitetinə getmir. Bu, Rusiyanın xüsusi xidmət orqanları və hərbi generallarına da axan böyük bir maliyyədir. Bu prosesin qarşısı alınmalıdır və düşünürəm ki, Qərb dünyası bu məsələdə bir mənalı olaraq maraqlı olmalıdır. Ona görə də açığı Paşinyanın bir-birinə daban-dabana zid fikirləri də göstərir ki, o qədər də səmimi bir adam deyil. Ayrıca Paşinyana sözün əsl mənasında həqiqətən də zamana ehtiyacı var. Niyə? Çünki Paşinyanın xalqa verdiyi vədlər var. Bu vədlər iqtisadi yöndə hələlik demək olar ki, yerinə yetirilməyib. Ayrıca Paşinyana getdikcə ciddi bir siyasi müxalifət formalaşmaqdadır. Və bu formalaşan müxalifətin arxasında bilavasitə Kremlin dayandığı da bəllidir. Ayrıca Paşinyanın bilirsiniz ki, Dağlıq Qarabağdakı qondarma rejimindən də beli bağlı deyil. Niyə? Çünki bu rejim bilavasitə keçmiş Qarabağ klanının vasitəsilə hakimiyyətə gətirilib. Ona görə də Qarabağda hakimiyyət Paşinyan hökuməti tərəfindən ələ alınmadıqca,
Paşinyanın beli bütövlükdə bu prosesdə bağlı deyil. Ona görə də Paşinyan mütləq mənada hansısa bir-birinə daban-dabana zid fikirlərlə yalnız prosesi uzatmaq istəyir. Ancaq başqa bir sualdır ki, bu zamanı biz niyə Ermənistana veririk? Mən elə gəlir ki, bugün Ermənistanla Dağlıq Qarabağ problemini masada müzakirə etmək deyil. Bugün hakimiyyət ictimaiyyət qarşısında bu cür qüdrətli bir ordu və ən müasir silahlarla təchiz olunmuş bir orduya məxsus Azərbaycan niyə işğaldakı torpaqlarını azad etmir sualını bu cəmiyyətə cavab verməlidir. Nədənsə bu haqda hakimiyyət danışmır və danışmağı da sevmir. Ancaq mən düşünürəm ki, artıq hər bir siyasətçi hakimiyyətdən tələb etməlidir ki, niyə işğalda olan torpaqlarınızı azad etmirsiniz? Əgər buna əngəl olaraq Rusiya amili ortaya qoyulursa, onda demək ki, qeyri-iradi olaraq biz müstəqil dövlət olaraq müstəqil siyasət yürüdürük. Frazologiyası da deməli avtomatik olaraq ortadan çıxır. Təşəkkür edirəm Natib bəy, çox sağ olun gəldiniz. Mən təşəkkür edirəm, sağ olun. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar, xatırladım ki, verilişimizin bugünkü qonağı politoloq Natiq Miri idi. Sağ olun, salamat qalın.